Dünyanın elə bir nüfuzlu film festivalı, elə bir beynəlxalq film bazarı yoxdur ki, onun adı çəkiləndə hörmət və ehtiram göstərilməsin. O sadəcə rejissor deyil, həyatın ən nəzərə çarpmayan məqamlarını öz baxış bucağından fərqli, ümumbəşəri dəyərlər müstəvisindən təqdim etməyə bacaran filosofdur. Semih Kaplanoğlu mənsub olduğu türk millətinə nə qədər bağlı olsa da, bir o qədər dünyəvi insandır. Ona şan şöhrət gətirən Bal filmi nüfuzlu kino tənqidçiləri tərəfindən hələ 12 il bundan əvvəl böyük maraqla qarşılanmışdı. Və elə Bakıda keçirilən Türk filmləri həftəsi bu dəfə həm də ona görə yadda qaldı ki, dünya şöhrətli Semih Kaplanoğlu gənc kinematografçıların istəyi ilə şəxsən ölkəmizə təşrif buyurmuşdu. Dekabrın 19-unda Semih Kaplanoğlu ilə Yarat Müasir İncisənət Mərkəzində görüş keçirildi. Əslində, bu bir ustad dərsi idi. 2 saatdan artıq davam edən bu dərs kifayət qədər dolğun və məzmunlu idi. Sualların isə ardı arası kəsilmirdi. Zəngin təcrübəsinə azərbaycanlı həmkarları, əsasən də gənc həmkarları ilə bölüşən Semih Kaplanoğlu, kino anlayışının bütün mahiyyətini ən xırda təfərrüata qədər təqdim etmiş oldu. Semih Kaplanoğlu vətən müharibəsi haqqında film çəkməyin bugün Azərbaycan üçün hava və su qədər vacibliyini də söyləməyi unutmadı. Şöyle, yani burada gençlerle bir araya geldik, Azərbaycanlı gençlerle. Çok güzel bir toplantı oldu. Çok güzel sorular sordular. İşte işbirliğini, birlikte çalışmayı, birlikte filmler üretmeyi, birlikte bir ortak hafıza, kültür üzerinden yeni şeyler yapmayı heveslendirdiler. Bugün iddia olunur. Hatta bazen sübut belə olunur ki, dünyanın en nüfuzlu A kateqoriyalı festivallarında siyasi motivlər üstünlük təşkil edir. Başqa sözlə desək, festivallar siyasiləşib. Semih Kaplanoğlu isə bununla bağlı ünvanladığımız sualı orijinal şəkildə cavablandırdı. Tabii ki her festivalin, bizim ülkemizdeki festivallerin bile farklı bakış açıları var, ideolojileri var. Kimini seçiyor, kimini seçmiyor. Dünyada da böyle. Ama buradaki tek şey, biz de o zaman film üretmeye devam etmeliyiz, vazgeçmemeliyiz. Bir şairin çocukluğunu çektik Bal filminde ve o film demek ki insanların, herkesin ruhunda bir şey değdi, dokundu. Ve Berlin'de de bu şekilde mükafatlandırıldı. Beləliklə, Bakıya ilk dəfə təşrif buyuran Türk dünyasının görkəmli kinematografçısı, eləcə də bütün dünyanın görkəmli rejissorlarından olan Semih Kaplanoğlu yeni layihəsinin anonsunu da verdi. Bu yaxınlarda istehsalata buraxılacaq tarixi ekran əsərinin rejissoru kimi bəzi çəkilişlərin Azərbaycanda aparılacağının mümkünlüyünü bildirdi.